Rayon İcra Hakimiyyəti aparatında qaçqınlarla iş üzrə şöbə müdürü vəzifəsində işləyirəm. Bugünə kimi danışımdır. Bugünə kimi Tərtər rayonuna Dağlıq Qarabağ ərazisindən 20 yaşayış məntəqəsindən demək 676 ailə 3351 nəfər qaçqın gəlmişdir. Onlar əsasən rayonun Hüsənli, Qaraqoyunlu, Küçərli, Qaynaq, Səhləbad kəndlərində və başqa yaşayış məntəqələrində yerləşdirilmişdir. Qaçqınlar əsasən gəlmiş qaçqınlar əsasən qohumlarının, tanışlarının evlərində, ictimai binalarda, yəni klublarda, mədəniyyət evlərində bu kimi yerlərdə yerləşdirilmişdir. Qaçqınlara lazımı yardım göstərilmişdir. Tərtər rayonunda ictimai siyasi vəziyyət təbii ki, çox gərgindir. Bütün respublikada vəziyyət gərgindir, ancaq Tərtər rayonunun öz xüsusiyyətləri var. Nə qədər ki, Dağlıq Qarabağda yaşayan ermənilərlə 42 km sərhəddə yerləşir, sərhəd boyu. Tərtər şəhərinin özü, haradasa 1,5 km məsafəsi var erməni postları ilə, yaşayış məntəqələri ilə. İntensiv atəşə tutulur. Onun əlaqədar çox gərgindir. Cəmaat ailəsini məcburi kənar yerlərdə yerləşdirməyə məcbur olublar. Böyük çətinliklər çıxıb ortalığa. İş rejimi pozulubdur. Erməni ilə vuruşduğun halda, hansı ki hər gün bura tulluyurlar, hamı xəbəri var, vaybot olub gedir. Biz onlara tulluyuruq, onlar bizə tulluyur. Cəmaat da ki, məcbur evinə işini qoysun, getsin. Belə bir vəziyyətdə oraya gəlib, biz bir-birimizlə artıq vuruşma həddinə çatırıq vəziyyət. Bu da ki, sözsüz ki, şəxsən mənə gəlir ki, hakimiyyətdə olan dairələr, sabitliyi istəməyən dairələr, bu cür vəziyyətin uzanmasını istəyən dairələrə əl verir ki, həmişə bu sabitliyi Tərtər rayonunda pozulsun. Və eyni ilə də qonşu rayonlardadır bu. Mənim fikrim bu ilki vəziyyətlə əlaqədar odur ki, bizdə olan hərbidə olan vəziyyət çox pisdir. Belə pisdir ki, disiplina yox. O da yüksək, bayaqları bəqiyyət elədi, yüksək təlim görmüş, təlim, yaxşı aksiyyələr lazımdır. Olmadığından da bu vəziyyət gəlmiş. Məsələn, bayaq dedi ki, müəllimdir, gəlibdir, komandir zvotdur və yaxud komandir rotadır, bununla əlaqədar. Çünki yüksək səviyyəli aksiyyələr lazımdır, ondan sonra komandirlər lazımdır bizə bu işlə əlaqədar ki, yaxşı iş görülsün. Xalq da görsün ki, həqiqətən bir iş görür. Belə kobud desək, başçılarımızdan asılıdır ki, onları təşkil eləməklə asılıdır. Xalq, cəmaat bezikdir, cəmaat öz torpağını geri almaq fikrindədir, ölümə də hazırdır, qana da hazırdır. Mən Qarabağın yaxın gələcəyini atəş içində görürəm, ancaq rəhbərlikdən asılıdır ki, onlar da təşkil eləsinlər, möhkəm işləsinlər, səfərbərlik eləsinlər. Müharibəyə bizim xalq hazırdır, ancaq qanla torpağı özdəki yaxın vaxtlarda yox, maraqlar ki, onlara. Biz Umutludan qaçıb gəlmişik, qovublar bizi, çıxardıqlar ermənilər. Malımız qalıb, oyunumuz qalıb, övümüz qalıb, hamısı qalıb orada ermənilərə. Gəlmişik bura Mirbəşir rayonuna, Mirbəşir rayonunda bizə fikir verən yoxdur. Yardımdan da Bakıdan bizə əvvəl-axırı, Bakıdan, buradan cəmisi 650 manat bizə pul veriblər. Bir də xahişdim odur ki, o böyüklərdən xahiş deyirik ki, qriyyətə gəlsinlər, bizim öz torpağımızı qaytarsın, bizim özümüzə versinlər. 3 manat 50 qəpiyə çörək alırıq biz. Çox vəziyyətimiz ağırdır. Pis vəziyyətdəyik. O qapıda bu qapıda qalırıq. Eləmiz var ki, heç yer tapmamışıq, yer tapmamışıq qalmağa. Paltarımız var. Sizi burada bir yerdə yerləşdirirlər, yox? Yox, yerləşdirirlər. Ondan sonra heç nə görməmiş.
Şimdi biz siz hala burada işle temin olunmuşsunuz yoksa yok. Yok, hiç yaz işle temin olunmuşsunuz. Beş pensiye pulunu ev alabilmek burada vermiyorlar. Maaştan pul bırakmıyorlar. Maaştan pul bırakmıyorlar. Peki serhat alalım. Hiç olmasa bak bu vaktinde. Bancası temin edilmiyor. Cemaat maaşını alıyor. Bir dakika. Pul almak için. Pul almak için. Gelir kimdense kağış ilemek lazımdır ki. Boşta pul bıraksın. Bizden de zahmet akızım. Evvel o ne kadar variyetiniz var Galip kentte. Hiç o öz yerinde. Bura geldik, özümüzü buraya sığınacak getirdik. Burada atışma oldu. Bir de Mirbeşir de buradan ile adamlar korktu, kaçtılar. Biz de buradan çıktık. Burada az az yaşayanlar vardı. Sonralar kaydı orada. Bizim Umutlu cemaatinden. Bak Berde'de var, Bakı'da var, Şeki'de var, sonra bu Berde'nin kentlerinde var. Hamımız dağınık yaşayırız. Bura çoğlaşırız hem birbiri görürüz, hem de öyle görürüz bize bir deyen var mı ki siz haradan gelmişsiniz? Hiç kez soruşmur bizden, siz kimsiniz, haradan gelmişsiniz, ne işin yersiniz? İsteyir iş diye, bir de ben bak kentte yaşıyorum şahsen. Ben gidip kentte ne iş diyeyim? Yahut gidip işlesem, illa fehleri yediyorum. Bana kimde ayın başında ya maaş veren ya zahmet hakkımı veren. Hiç kez soruşmur. Ya kentte, ya rayonda. Emek hakkımız var Keçenir'in, 91'in emek hakkı. Gedir yağdama. Biz oraya bakmışız, Xocalı rayonuna bakmışız. Şimdi o da hamısı dağılıb, qalıb ermənin insanı. Orada gedirik o maaşımız, emek hakkımızı 91'in emek hakkını alabilmek. Şimdi biraz almışıq, cemaatin bir, hiç olmasa 2 aylık maaşını vermişik. Bir səhər ondan, öz de bu bahaçılıqda da, öz aramızdır. 140 manata 5 kilogramda alırıq. Yanvardan da bəri indi işsizlik. Yine kim bize bakacak, kim soracak, hiç arada bizim derdimizi ya soruşan yoktu, ne soruşan yoktu, ne deyen yoktu ki siz haradan gelip harayacaksınız. Ne rayonda soruşan yoktu, ne kentte soruşan yoktu, ne rayonda. Bak pis vəziyyətdə istəyirik biz Umutlu xalqı, hemen o 800 neçə nəfərdir, çomlaşaq bir yere, ya bir yerdə kənd salaq, ya öz torpağımıza, vətənimizə, kəndimizə. Bizim arzumuz budur. Atışmadı, biz atışaq. Erməni ilə vuruşaq. Tək o balalarımız qalsın öz yerimizdə, öz torpağımızda. Dözə bilir. Biz keçirik. Qonşularım var, hərəsə bir kənd var. Hərə bir kənd. Qalsın gedim hardan. Çox yerə qalsın. Hərəmiz bir yerdə. Bir arzumuz. Tomlaşmaq bir də vətənə qayıtmaq. Tapdıram heç bir. 4 il biz orada döyüşmüşük. Bilirlər, onu görürlər. 4 il biz o kəndi tərk eləməmişik. Heç bir yerdən də kuvvet köməyimiz olmayıb. Urusun nə bilim əsarəti altında orada yaşamışıq, nə təhər yaşamışıq. Urus da onlara nə təhər kömək eləyib. Nə təhər bizə basqınlar olub. O yenə biz orada dözmüşük. Fevralın 18-dən sonra biz hara müraciət eləmişik, bizə heç cür kömək eləməyiblər ki, biz o kəndi tərk eləməyik. Amma nə təhər olur ki, 18-dən 28-inə kimi heç bir kuvvet olmayıb. 28-də vertolyot gəlib ki, evinizi, işinizi tərk eləyin. Kendi tərkəlin çıxın. Nətər olub ki, 3 gün ondan sonra dalbadal ora vertolyot gedib, bizim Respublikanın, hakimiyyətin ona gücü çatıb, qüvvəsi çatıb. Amma ora qüvvə kömək aparmağa heç kimin gücü çatmayıb ki, vertolyot alsın. 25 nətər bilir. Bəs nəyə görə bunu bir fikirləşmək lazımdır ki, bunun səbəbkarı kim olub? 18-dən 28-də Ağdamda qərargahda kimlər bizə cavab verib, kimlərə müraciət eləmişik? Təmin Hacıyev, aldığımız da Tamirlan Qarayev, mən olacağım. Bəli, Musa Mamedov. Musa Mamedov özü olubdu. Qazi Rəyət ilə danışmışıq, onlara deyiblər ki, nə cür çıxış yolumuz var, çıxın. Bizim heç cür köməyimiz yox. Piyada çıxın, piyada da gedən oldu, 3 nəfər də etkin çıxın. Gəldilər bizi oradan, bax, belə qol da, axşam saat 6-ya 15-20 dəqiqə işləmişdi. Qaranlıqda bizi kəndi tərk eləyin vəssalam. Nəyə görə tərk eləməliyəm? İndi o tərk elədiyim şeyləri mənə verirlər, yatmağa mitil verir, yeməyə görə verir. Ondan sonra. Mən 9 aydan haqqımı almıram, getmişəm bizim Səhiyyə Nazirliyinə, Rəhim Hüseynovun yanına. Sağ olsun o kişi. Mən onu düzü bu fürsətdən istifadə edirəm. Onu necə bir fəxri Qarabağlı kimi sayıram o kişinin. O çox təhlükəsidir. Bütün Qarabağ əhalisinin ona hörməti var. Ona görə ki, həqiqətən o adam pastayan öz həyatını təhlükə altında qoyub Qarabağın uğrunda. Bütün Qarabağın kətlərini o cığırları da tanıyır o. Mən elə bilirəm. O adam burada dəfələrlə bizim kətlərdə olub. O kişi bana oradan məktub göndərib ki, bizim Tərtər rayonuna ki, əmək haqqları verilsin. Unutdu həkim ambulatoriyasını, işçi mən orada həkim işləyir. İşçilərində. Hələ onu burdan mən ala bilmirəm ki, o bizim işçilərimiz 5-10 qəpik alsın, getsin 120 manatdan peso alsın, uşağın dolandırsın. Bunlara Respublika buna cavab versin. Əvvəla mən ondan heç nə istəmirəm. O yardım deyir, o bizə ehtiyac deyil. Lazımdır.
Bir taraftan diyorsunuz ki pulumuz yok, yemeği yok. Pulumuz yok, hava atışı. Bir tane yediğin, bize çatmıyor. Bir sene var, bağıştığım bir tane sığa yoldaşlar. Adım benim, adı senin. Elə bizi bu dərəcəyə, Azərbaycanı, tək Qarabağın o kətlərini demirəm mən. Bu dərəcəyə gətirib çıxardan həmən yardımlar oldu. Kimsə o yeyilən yardımların, o gəlirlərin, cəmaatın cibindən ki çıxardıb ki, Qarabağa yardım edirəm. Həmən pulları yeyən mafiya yıxdı Qarabağın evini ki, bu müstəqilləşəcəkdir. Həmən şeylərə görə, o bizə ehtiyac deyil. Mən Respublikadan xahiş eləyərdim ki, parlamentdən, bizim xalq cəbhəsindən, onun o bütün aparatından xahiş eləyərdim ki, o yardıma ki pul yığılır, cəmaat ki Qarabağın əhalisinə yardım. O pulu yığıb kömürlərdi, onu yardıma verməyir. Bizə, əgər Qarabağ öz torpağımızı, vətənimizi alıb verə bilmirsə, bizə burada ev tiksin, işlə təmin eləsin, o yardımı biz istəmirik. Bir sığınacaq versin, orada yaşayaq. Mənim neyimi yaraşıq? 9 ayda, 9 ayda mənə haqqlanmıram, ayda mı 100 manat ev kirəsi verirəm. Nəyə görə verirəm? Demək kiraya saxlayırlar sizi burada. Kiraya mən gedib çox sevdim. Hakim gedib, hardadır ki, boş ev var ki, gedim. Gedib kiraya özüm tutmuşam. Mənə deməyib. Burada yalan, harada qalırsan o yerin adını deyir. Böyle, mənə demirəm ki, o zamanı qaşqındır. Yerin adını deyin, tərtə zamanı kimi kiraya saxlayıb. Birinci burada biriniz var lan qapıya, kimə kira verirsiniz? Qardaş, bir dəqiqə bağlı. Onda bura tərtər cəmaatdır. Bax biz qaşqınıq, bizi özümüzdə qaşqınıq. Burada qırat atılanda kimdir? Kimdir o? Kimdir? Kim deyir? Kimə verirsiniz maaşı? Kim deyir? Kimə verirsən? Qardaş, deyirəm də kimə verirsən? Niyə dayanmırsan? Qardaş, deyirəm də denə. Mən onun adını deyirəm də kimə verirsən? Qardaş, kim deyir? Zorla tapdın kirasını. Çəkdik də. Deyin də, bax xahiş edirəm sizdən. Burada tərtərdə bu da kiraya söhbəti ola bilməz mənə. Ay qardaş, bir dəqiqə bağlı. Mən demirəm ki, mən demirəm ki, mənim məcburi icra hakimiyyətinin başçısı göndərir. Nə bilim, ayağına kimsə mənə göndərir ki, sən get kirə al, kirə ver. Onu mən demirəm ki, siz məcbur eləyib mənə göndərmisiniz. Mən özüm gedib tutmuşum, kirədə qalıram. Nəyə məlum? Kirədə qalıram. Harada başına dönüm, onu soruşuruq. Niyə əsəbləşdin? Harada qalırsan kirədə? Sən maraqlanıyordun ki, harada qalırsan? Bir dəqiqə bağışla sözü. Mən gələndən maraqlanan hamısı var. Eləyim, mən evində saxlayıb fikirə vermişəm. Kimisə deməliyəm deyəcəm. Harda məsələ? Putinin hansını yedirsin? Gəlir sana deyərəm. Deyəcəm. İndi demək, rayonun adını niyə az çıxıb? Rayonun adını niyə az çıxıb? Hansı rayonun adını? Gözümüzdə yerimiz var.